Damla Neşriyatı, 2. Sinif Mentik, Beyin Gimnastikası kitabı, sayfa 49, sual 5. Bu sualımızda bize müəyyən ardıcılıqla düzülmüş ədədlər verilmişdir. Biz ən kiçik ədəddən başlayaraq verilən ədədlərin hansı məntiqi ardıcılığa əsasən düzüldüyünə diqqət etməliyik. Ən kiçik ədəd 8 olduğu üçün 8-dən başlayaq. 8 üstəgəl 3, 11. 11 üstəgəl 3, 14. 14 üstəgəl 3, 17. 17 üstəgəl 3, 20. Gördüyümüz kimi ədədlərimiz üstəgəl 3 ardıcılığına əsasən düzülüb, bir istiqamətli ardıcılıqdır, yəni yalnız üstəgəl 3 ardıcılığı mövcuddur. Biz 20-nin üzərinə 3 gələrək sualı tapmalıyıq. 20 üstəgəl 3 bərabərdir. 0 üstəgəl 3 bərabərdir 3-ə, 2 olduğu kimi aşağıya yazılır. Deməli, sual bərabərdir 23-ə. İndi tapdığımız bu ədədin doğruluğunu yoxlamaq üçün ardıcılığımızı davam etdirək. 23 üstəgəl 3, 26. 26 üstəgəl 3, 29. Gördüyümüz kimi bütün ədədlərin doğruluğu yoxlanıldı. Sual 23-ə bərabər olduğu üçün doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.